Sudayın evinin arkasında qaraqat yetişibdi deyəsən. Yenini yora sarı. Görək yoldan keçmək olmur. Vallahi bu gözəllik yoxdur. Bu gözəlliyi heç arada tapa bilmərik. Hə, evin üstünə çıxıb. Bax, bəh, bəh, bəh. Qaraqata bax, qaraqata. Ay nə gözəldir, nə gözəl. Dolu düşdü. Dolu düşdü. Hə, bu da kəndimiz, yenə gözəl kəndimiz. Sudayın evi çökübdü belə. Heç arada girləs deyil. Qoy bu qaraqatın bu gözəlliyini çəkək. Allah and olsun adamın gözünə işıq gətirir. O qədər gözəldir ki, o qədər gözəl görünür. Ay, bura uçacaqdır valla. Sən burası istəmirsən. Qoy bunu çəkin, bu qaraqatı. Nə gözəldir. Bəh, bəh, bəh. Bəh, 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 qaraqat. Nə gözəl, qoy bir tamına baxaq. 30 ildən sonra kəndimizə qaraqat tamına baxırıq. Bəh, bəh. Hələ ki yetişməyibdir. Yetişməyib, hələ ki alır. Doludur.